Hər kəsə salam dostlar. Bu gün sizlərlə bərabər Qaraqov, Neftçiliyə bildirəcəyik. Yanımda Cavanşir var. Hoş gələn Cavanşir. Hoş gəldik. İzləyicilərinə bundan salam deyirəm. Və Qaraqov Neftçiyə gəlgən faydən dediyim kimi də elim təklilik. Kadrolarımız bu şəkildədir. Fəndi mənim indi göstərəniki kadrolar ekranda var və onunla bərabər puanlama sistemi var. Türkiyə liqasında, Superliqada iki komandanın da Altay yerinə gol qoyduq. 50 milyon bitə ərzində Qarabağdan elədiyimiz transferlər sayılmır. Mən bura 44 milyon kimi pul xərclədim. Əlavə Interdən e, Handanović-i transfer etdim 1 milyon e, 500 minə. Bəzi transferlər elədim, başqa komandalar istədiyini. E, free agentdan Dukiya gəldi. Əlavə kirayəli oyunçular verdim, yenə satdım və axırda 2 e, dənə də free agentdan Onu qona addım 3.6 milyona məncə dəyəcək bir transferdir. 16 yaşı var, gələcək yönümlü bir transferdir. Yəni bu isə addım, çünki bu takıma liderlik edəcək bir oyunçu lazımdır. Mustafa Kapını addım, Buffon addım. Bəli, belə dostlar. Qalandan Neftçinin oyunçusunu addım. Bəli, belə. Mən çox tənasüf edə bilmədim. Yəni çünki çox idi, amma mən daha bahalı oyunçulara nail olmağa üstünlük verməyəcəm. Yəni, Buna bəli. İndi isə gəlin yanmanın birinə keçək görək. İndi Avropada qeydə və Liqdə. Və dostlar qayıtdıq. E, demək olar, nə də də uğurlu keçmədi. E, Liqi 18-ci 18-də bitirdik. Sən necəcə bitirdin? İkinci yarılıdı. Hələ 16-cı yəni 18 planım var. Ya Avropada indi bax. Ya indi Avropada, əsas Avropada yəni bizimz oldu. Bir xal fərqindən çıxmamadı bu dəfədən yəni ki. Mən 4-cü olmuşam. Amma bizim qrupda belə bir şey var ki, 1-ci, 2-ci 9 xaldır, 3-cü, 4-cü 8 xaldır. 8 xaldır. Yəni əslində yəni. sizdə daha səq oğulundur yəni Avropa məncəli, məndəm oğulundur yəni. Səndə nə qədər xaldın? Məndə 16 xaldır, 3-cü yəm. Məndə, məndə də 8 xaldır. Puzzle, Puzzle ilə ayıq güclüydü bizdə. Biri İsveçrənin 1-cisidir, biri şey İsveçiyənin 1-cisidir bəli bəli. İngilis həsizon sonunda keçək görək nəylə. Və sezon sonuna, sonuna gəldik. Sezon sonunda 17-ci bitirirəm. 40. Yəni mən kubok aldım. Bir də nə bunu da qeyd edeyim. Türkiyə kubokunu alıb çox fazla başı tutdum. On bundan göstənim. Göstənlə bəli bəli. Kim çəkib olar? Kubok Ə, məndə kadronu göstərilən belə hazırda ekranda görsüz ikimizin də kadrosunu. Videonun sonunda biz onu montaj formasında da göstərəcəyik ən son sezonda və bundan əlavə şəkilə baxaq, geniş planlarına bax, gör necə olubdu. Ə, mən indi şəkilləri göstərəcəm. O oyunçunun istatistikələrinə baxın. Buffon heç düşünüb, 43 oyuna çıxıb, heç reytingdə düşünüb. E, Sonra digər statistikaları belədir. Yəni ən çox vədimi edən oyunçu kimdir? Fərid. Məndə Kade Borges 72 reytinq artıb. Bilmirəm bu alanda ne, sezondan nəcisə gəni idi. Amma 72 reytinq qalxıbdı. Andrade 2 reytinq qalxıbdı. Zubir 4 reytinq qalxıbdı. Adamın yəni 33 yaşı var. 31 yaşı var amma Məndə, qalxır. Tərs qanadçı. Məndə Monco ilə Laval 20 qola katkı edib və reytinq düşübdi. Amma oyunda qalxmış göstərir. Cəhruddin xeyilməndədə yoxdur heç biri. Yəni nə gol qolundan, nə də asist qolundan. İki reytinq yüksəlibdir. Məndə ə, birinci şeyə göstərim, top gol sıralamasını göstərim. Hər oyunçu yoxdur, oyunçu yoxdur, asistlərdə də yoxdur. Belə indi isə gəlin yeni sezon keçək, ikinci sezon ekranda. Deməli, Aurora gəldi, Antonio gəldi, Chellini 9 milyon 300 min aldım. Gerrit Bale gəldi pulsuzğa və bundan başqa bizdə elə də yoxdur transferlər. Məndə isə Yusuf Deminə aldım 13.3 milyona, Abdulkadir Bandma aldım 5 milyona, Onda aldı, Cüllə aldım 4 milyon adama xaldım 10 milyona. Ə, sadəcə ə, 4 transfer yəni elədim, yəni 4 dənə inkomu da elədim, yəni budum bunlara çatdı. Vəziyyətləri ekranda dostlar, yəni baxıb görə bilərsiniz necədir. Hər ikisində yan-yana qoymuşam. Kimişə gəlin, sezon sonunda kim çəkəcək, liqdən nə etmiş. Və dostlar, sezon sonuna gəldik. Qarabağ komandası 4-cü bitirir. Neftçi 3-cü bitirdi 71 xallan. Və beləliklə ikimizin də təxminən puanlarını yazacağımız videonun üstünə olsun. Amma kuboku yenə qazandı Neftçi klubu. Kub, yəni keçən sezonda bu sezonda, 2 sezonda kuboku qazandığı üçün də Liqasından ən yener Neftçi o konferans deyilən gudubda qaldı, gudubdan çıxmadı. İndi reytingdə Zubir 5 reyting qaltıb 82 reyting olubdu. Bunun potensialını inşallah yəni 99 at, bəxtəbəxtə qoymamışam. Potensialdan xəbərim yoxdu, baxmamışdım. Arror qalıbdı yerində. Borges, Kadi Borges 6 reyting qalxıbdı, 79 olubdu. Handanovic 78 olubdu, düşübdu. Antonio 2 reyting düşübdu, 33 yaşı var. Gerard Bell 4 reyting düşübdu. Cellində 5 reytin düşübdü. Bunların əlavə bunu da deyim. Toral Bayramov 6 reytin qalxıbdır. Yəni təxminən gələn sezon hamısı 80-i keçəcəklər. İndi Laval 80 olub, Yusif cavab, Emin Demin 81 olub. Bufon yenə düşüb. Ramos 79 olub. Abid Khalid Palmaq 2 reytin artıb. Emin Mahmudov 3 reytin, Ən də Cündel 5 reytin. Mokoqo 6 rating aldı. Ya yəni, bilisiz 72 olar 72-ci sezon başı. Azər Salahlı da bilməmi necə idi amma deyəsən 5 ilin 6-sı Buludov da niyə yəni, qəşəngcə olub. Məndə yəni, də məndə hər şey. İndi isə gec statistikandə baxaq. Ya yəni, gol qılan və annı yoxdum o, yəni bizdə yəni. Və Zubir gol sıralamasında 2-ci yerdir. Assist sıralamasında da Duke var. Duke 2-ci yerdə. Məndə yəni Mokoqo 18 gol qol kralı Invakami 19 gol. Gol kralı Beşiktaşda 26 gol, düz bir de 22 gol atıbdı. Gə indi isə statistikanı baxaq, ümumi. Gə indi isə statistikanı baxaq, ümumi takım statistikanına. Buffon yenə 50 gəldi çoyna çıxıb. Statistikanı test etsək, məncə o istərsən də Buffon yenə 80 gəldə. Məndə bax, məndə belə bir şey var. Medina qalxır. Oy, yə 30 yaşı var, qalxmamalıdı, amma bunlar qalxdılar. Toral Bayramov, yəni həqiqətən 22 yaşı var, qalxır. 20 yaşında başladı. 20 yaşı var deyəsən, doğru saytda bilmirəm. Eee, Ramin Şeyda Əzəzət, bunlar qalxdılar. Yəni bəlkə bundan sonra bəki oyunçu transfer eləmədim, elə yedək transfer eləyəcəm. Bir də stoper, bir də qapçı lazım. İndisə statistikası sən, sən göstərdiyin şeylər, mən göstərdim yəni oyunçu. Belə göstərdim olsa, görənlər yəni videonu saxlayaraq ə, baxa bilərlər, yenə də skrinşot alaraq paylaşsın. Və ə, tr ə, transfer sezonunun rej bağlayırıq. Ad qaldı. Marcos Alonso-nu, Aguadanı, Ariolonu pulsuz gətirdi. Bu Abbas Hüseynovla 8 milyona satdıq. Elə onlar maşına gətirdim onları. Bundan əlavə bu da kanal aldım 54 milyona və Hamelyanı e, 2 milyona yaxın bir pula sattım. Səndə necə oldu? Bəli, mən AnDevil ent aldım, 39 milyona silan qurdadım, 1 milyonlu no yer aldım, 4 milyon sentüslüklə isə sərbəstlədə aldım. İndi şəcərlik kadramızı göstərək. Kadramız e, bu şəkildədir. Yəni kadra mən qurmamışam, tez-tez baza bir qulum qurum. Ayda, ayda Zubir gedib, anlaşmamışam gedib Zubir, ay kitab. Və sezon sona gəldi və bu da videonun son sezonudur demək olar. E, Qarabağ 2-ci bitirir, Fənərbahta 1-ci idi. E, Zubir falan komandadan getdi, komanda yəni çox pis vəziyyətə düşdü. Bundan əlavə mən də üç çempion oldum 89 xalın 1 xal fərqi ilə qal çıxdı. 78 Fənərbahta 81-lə 3-cü, Beşiktaş da 4-cü də 65 xalın. E, i̇ndi isə gəlib kadrodakı oyunçularımızın gelişimlərindən xəbər nəticə çıxdı. Məndə Molkok 785 yəni oldu. Əmin məndə də 66 gedib. Mala 88 qazə sədaqəti. Yəni olsa 200-cü dəyərdir. İndi isə çalıqot qalavanlıyıq, onlar da səndəmdə. Onlar da səndəmdə. Mən də deyim, şey bu dakanı almışdım 81 reytinq. 84-ə qədər qalxıbdı. Kade Borges çox yaxşı olur. Kade Borges paralel evrəm falan çəkə bilərəm. Adam yəni əməlli vaxtı yaxşı qalxır və 28 yaşı var. Bundan əlavə Auer var, Alonso var. Bunlar da düşüşdədilər. Burda Zubir olurdu. Zubir, yəni əməlli başlıq gol kralı falan asit olurdu. Bəlkə bu bu Qarabağ Neftçi part 2-ci bölümü gəlsə, Zubir tərzaən komandaya qayıtarazam. 38 gol, 2 asist edib Monaco Champion's League-də 5 gol atıb. Yəni 38 gol, 2 asistin 40-ı demirik. Ən çox eliminə oyunçu dostum. 48 oyunda 24 dənə gol, 6 dənə asist eliyibdi. Antonio 19 oyunda Bir beş oyunda 19 gol, 8 asist. Kolombiya bugünkü də bədə oldu, yəni videonu bəyənməyi, like itməyi və əminəm ki, dostlarımızla paylaşmağı unutmayın. Azadoycan da belə 2 elə, dəfə, 3 dəfə eləyən yəni biz yəni 3 dəfə eləyən biz olduq. Bu gün dediyim kimi bəyənməyi, bəyənməyi, like etməyi unutmayın. Bəy yəni, dostlar özünüzə yaxşı baxın, uğurlar olun. Ə, i̇nşallah gələn bölmələrdə görüşməyə bügündən ə zamanşirin də kanalını alt tərəfdə açıqlama bölməsindən tapa bilərsiniz. Onu da kanalına dəstək verməyi unutmayın. Sağ olun, sağ olun.